Prezidenti İlham Əliyevin göstərişi ilə Diqlas Ticarət Mərkəzində baş verən yanğından zərər çəkən vətəndaşlara kompensasiya ödəniləcək. Bu barədə Nizami rayon İcra Hakimiyyətində Diqlas Ticarət Mərkəzində baş verən yanğından zərər çəkənlərlə keçirilən görüşdə Prezident Administrasiyasının regional idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdür müavini Hüseyn Mövsümov bildirib. O qeyd edib ki, yanğın hadisəsi ilə əlaqədar məsələlər Prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın nəzarətindədir. Hər bir vətəndaşa dəyən ziyana görə kompensasiya ödəniləcək. Bununla əlaqədar komissiya yaradılacaq. Həmin komissiya dəymiş zərəri hesablayacaq. Görüşdə həmçinin qeyd olunub ki, baş vermiş yanğınla bağlı cinayət işi başlanıb. Ticarət mərkəzinin səlahiyyətli şəxsləri qanun qarşısında cavab verəcəklər.